Salam əziz və dəyərli müəllimlər. Bugünkü mövzumuz təyin edici testlər nizadır. Onu qeyd edim ki, təyin edici testlərin içinə, yəni o testlərə bir neçə mübtədə xəbər uzlaşması, bir neçə dənə artikl və bir neçə dənə də isim bölməsindən testlər əlavə etmişəm. Başlayaq testlərimizə. Birinci, define the variant where subject verb agreement is correct. Elə bir variant seçin ki, orada mübtədə xəbər uzlaşması doğru olsun. Biz bilirik ki, bu tutaq ki, a slice of, a peck of, a jar of, a loaf of. Bunlar da of-dan əvvəlki ilə uzlaşır. Bu təkdirsə, xəbər də tək olur, cəmdirsə, xəbər də cəm olur. Ancaq bəzi ifadələr var ki, məsələn, deyək ki, ümumiyyətlə, half of, rest of, files of, a lot of, plenty of, kəsr of, sonra some of, any of. Bunlar of-dan sonra gələn isimlə uzlaşır. Yəni, of-dan sonra isim necə gəlirsə, xəbər də onunla uzlaşır. Ancaq half of dedim, rest of dedim, bunlara aid başqa bir istisnalar var. The other half of olarsa xəbər təkdə. With the rest of olarsa, hər iki tərəfinə isim alır və xəbər cəmdə olur. Bu şəkildə. The pack of lies are yox, is olmalıydı. Ona görə bu variantımız səhvdir, bizdən doğrunu istəyir. Nice nor bağlayıcısında xəbərə yaxın olanla uzlaşır və yaxud nordan sonra gələnən eyni ilə either or, nice nor, not only but also bağlayıcılarında, yəni paralellik bağlayıcılarında xəbərə yaxından uzlaşır və yaxud nor or batosudan sonra gələn isimlə uzlaşır. Normal, yəni affirmative sentence-də, yəni nəqli cümlədə. Burada darkness gördüyünüz kimi təkdədir, burada is olmalıdır. İki də səhvdir burada. My staff believes in providing high quality service. Deməli, əgər biz staff, crew, family və s. bunun kimi toplu isimlərə kim deyə bilirsə xəbər cəmdə olur, nə deyə bilirsə xəbər təkdə olur. Birinci bununla yoxluyuruq. Sonra isə biz xəbərin başlanğıc və yaxud son bildirən feillər olmasına diqqət yetiririk. Yəni, biz bu xəbərlə başlanğıca mı, yəni, fokuslanırıq, sona mı fokuslanırıq və yaxud prosesə mi fokuslanırıq? Başlanğıc və sona fokuslanırıqsa, başlanğıc və nəticəyə fokuslanırıqsa, bu zaman xəbər təkdə olmalıdır. Amma prosesi bildirirsə, bu zaman xəbər cəmdə olmalıdır. Məsələn, the team has won a prize. Gördüyünüz kimi burada qazandı deyir, hədiyəni qazandı. Burada artıq nəticəyə gəlib, yəni hədiyəni nəticəyə gəlib qazanır. Bu zaman xəbər təkdə olur. Amma the team are playing well deyilsə, artıq burada gördüyünüz kimi proses bildirir. Proses olduğuna görə xəbər cəm olur. İndi burada da inanır. Nəticə etibarilə inanırlar. Nəticəyə gəlir, inanır. Bu şəkildə, yəni burada xəbər təkdə olmalıdır. Üç doğru cavabdır. As well as kimi, deməli, together with, as well as kimi ifadələrlə İfadələr mübtəda yerindədirsə, yəni mübtədanın tərkib hissəsidirsə, biz bu zaman as well as-dən əvvəlki ilə, together with-dən əvvəlki ilə olan isimlə uzlaşdırıq. Yəni burada conductor təkdədir, are yox, is olmalıydı. Bu baxımdan 4-də səhvdir. Deməli, only 3 is our correct answer. C variantı doğru cavabdır, sadəcə 3. Find out the correct variant where the verb agrees with its subject. Elə bir variant seçin ki, orada fiil özünün mübtədası ilə uzlaşsın. Baxaq indi. Deməli, əgər mürəkkəb mübtəda, buna mürəkkəb mübtəda deyilir, mürəkkəb mübtəda and bağlayıcısı ilə bağlanırsa və isimlərin hər ikisi z artıqlı ilə verilirsə, bu zaman xəbər cəmdə olur. Yox, məsələn, bu olmasaydı, yəni, məna düzdür, bu olmasa uyğun gəlmir, amma uyğun gələnlər də var. Məsələn, the writer and painter deyiriksə də, bunun həm yazışıdır, həm rəssamdır.
The writer and the painter deyir isə, burada artıq söhbət iki nəfərdən gedir. Həm yazıcıdan, həm rəssamdan gedir. Hər ikisinə Z artıqlı olursa xəbər cəmdə, yox, Z artıqlı birinciyə verilirsə xəbər təkdə olur. Burada gördüyünüz kimi hər ikisində Z artıqlı var və bunun xəbəri, yəni cəmdə olmalıdır. Bu baxımdan Z-lərə görə xəbər cəm olur. Bir səhvdir, amma iki doğru cavabdır. Çünki burada xəbəri cəmdə verirlər. Dediyim kimi, the jar of, a piece of, sonra a loaf of və s. bu tip ofdan əvvəlki ilə uzlaşır bu tip ifadələrdə. Təkdədir, yəni iz verilib doğrudur. It is one of those must-do chores. Chores sözü cəmdədir. Onu təyin edən təyin budaq cümləsinin xəbəri, ümumiyyətlə təyin budaq cümləsi təyin etdiyi ismə görə uzlaşmalıdır. Chores cəmdə olduğuna görə iz yox, ar olmalıdır. Yəni 4 səhvdir, 5 düzdür. Deməli, doğru cavabımız 2, 3, 5-dir. 2, 3, 5-dir D variantıdır. Üçüncü testimizə baxaq. In which of the following sentence is the subject verb agreement violated? Yəni, pozulub. Harada mübtədə xəbər uzlaşması pozulub. Baxaq indi, harada pozulub. The audience are seated now. Are seated nə deməkdir? Yerini aldı. Nəticəyə gəldik. Nəticəyə gəldik. Nəticəyə gəlirsə xəbər iz olmalıdır. Ar yox. İz. Ona görə bir səhvdir. The couple is planning to renew their wedding vows. Cütlük. Cütlük deyir. İki dənədir. Bunun xəbəri necə tək ola bilər ki? Burada ar olacaq. Ona görə iki də səhvdir. Bizə nə istəyir? Səhv istəyir. Deməli, bir-iki bizdən istənilən cavabdır. Here are my shoes. İnversiya olmuş cümlələrin xəbəri özündən sonra gələn isimlə uzlaşır və shoes cəmdədir deyə ar oldu. Bu pozulmayıb. Burada bizdən pozulanı istəyir. 3-də 3 pozulmayıb, yəni 3 doğru cavabdır. Səhv deyil, bizdən səhv istəyir. The bed of rose was planted under the window. Gördüyünüz kimi bed sözü təkdədir, was doğru cavabdır. A pen and paper are all I need. Mənə lazım olan qələm və kağızdır. And ilə bağlanan mürəkkəb mübtədaların xəbəri cəmdə olur. Təbii ki, and ilə bağlanan mürəkkəb mübtədə bəzən yemək adı ola bilər. Qarışıq olan, yəni mix olarsa, biz bunun xəbərini təkdə veririk. Yemək adı olarsa, deməli, cizgi film və s. olarsa, mübtədə, o zaman onların xəbəri təkdə ola bilər. Amma burada qələmlə kağız deyir. Yəni, iki dənədir, ona görə də xəbər cəmdədir, doğrudur. Bizdən səhv istəyir, bir-iki də səhv çağırdı. B variantıdır. Choose a correct subject predicate agreement. Yəni, mübtədə xəbər uzlaşmasını, düzgün mübtədə xəbər uzlaşmasını seçin. Baxaq indi, deməli, close to 3/4 of the earth's surface is covered by water. Deməli, yer kürəsinin, yəni yer səthinin 4-də 3-ünə yaxın hissəsi, yəni yerin 4-də 3-ünə yaxın hissəsi, yəni səthi su ilə örtülüb. Burada doğrudur, heç bir səhv yoxdur burada. Burada artıq surface ilə uzlaşacaq. Çünki 3/4 deyil. Burada kəsr var. Kəsr olduğu üçün biz bunu iz götürürük. Doğrudur bu cavabımız. The sack of streets belongs olmalıydı burada. Ona görə ki, səhvdir. Çünki ofdan əvvəlki ilə uzlaşır. The library as well as the boutique shops are affected by the new ordinance. As well as-dən əvvəlki ilə uzlaşır. Library təkdədir. İz olmalıdır burada. Ona görə 3 də səhvdir. I is a you or I am. Oradan sonraki ilə uzlaşır. Yəni I həmişə bilirsiniz ki, to be fiilinin am formasını qəbul edir. Ona görə 4 doğru cavabdır. All of my dollars. Həmçinin all of-dan sonra da nə isim gəlirsə, onunla uzlaşır. Hə, bəyək unutmuşam.
Gördüğünüz kimi my dollars dedi, cəmdədi. Is yox, are olmalıydı burada. Ona göre 5 də səhvdir. Bizdən istənilən cevap doğru cevabdır. 1 ilə 4 doğru cevabımızdır. B variantı doğrudur. Keçək indi digər testimizə, 5-ci testimizə. Identify the correct usage of subject verb agreement and fill in the gap. Yəni düzgün mübtədə xəbər uzlaşmasını müəyyənləşdirin və boşluğu doldurun. My friend, a philosopher and guide. Yəni burada buna appositiv deyilir. Appositiv nə deməkdir? Mübtədanın təkrarı. Mübtədanın təkrarıdır. Yəni filosof və bələdçidir. Bunun özünün vəzifəsi budur. Və and-dan bağlanmasına baxmayaraq bir dənə götürülür. Niyə? Çünki guide sözü əgər and-dan bağlansa, iki nəfərdən söhbət getsə, bu zaman burada a guide olardı və burada my friends olardı. Ona görə də gördüyünüz kimi burada bir nəfərdən söhbət gedir. A positive phrase-də deməli mübtədanın təkrarlayıcısı olduğuna görə burada bir dənə olduğuna görə a positive phrase ondan sonra burada is olmalıdır. Biri çıxırıq. Sonra is being going deyilən bir yəni quruluş yoxdur. Üçü də çıxırıq. Is to be going bunu da yenə çıxırıq. Belə bir variant yoxdur. Are to be elə bunu da çıxırıq. Düzgün cavabımız bizim yalnız ikinci düzdür. D variantı doğru cavabdır 5-də. 6-cı testimizə baxırıq indi. 6-cı testdə define the correct variant about the function of the word underline. Altından xətt çəkilmiş sözün söz haqqında düzgün variantı seçin. Deməli, conjunctive pronoun. Conjunctive pronoun yalnız who, bir də what. Bunlardan sonra xəbər gəlir. Yəni bunlardan sonra verb gələ bilər conjunctive pronoun kimi. Ona görə biz bunu çıxdıq əzi yəni qətiyyən. Həm də əz ümumiyyətlə zətə bərabərdir. Zət deməkdir. Conjunctive adverb. Ümumiyyətlə adverb və yaxud conjunction və adverb yəni subordinating conjunction və adverb özlərindən sonra mübtədə xəbər tələb edirlər. Bu zaman, yəni biz burada xəbər gəldiyi üçün bu adverb və bu variantdan çıxırıq. Gəldi, relative pronoun qaldı. Relative pronoun zətin əvəzləyicisi olaraq əzi biz istifadə edirik. Yəni, əz zətin alternativi kimi verilir və ona görə də D variantımız doğru cavabdır. Find out the option where articles are used correctly. İlə bir variant seçin ki, orada artikl düzgün istifadə olunsun. Baxın, burada həmişə mən deyirdim ki, əgər isimdən əvvəl təsvir edici təyin gələrsə, article, an article olur. İsimindən sonra budaq cümlə gəlirsə və təyin edilən isimdirsə, bu zaman o olur z article ilə. İndi burada deyir ki, baxın, bu zaman tərcüməyə də diqqət yetirmək lazımdır. Deyir ki, o, mənim heç vaxt unuda bilməyəcəyim, yəni unutmayacağım bir qış idi. Yəni, mənim unutmayacağım bir qış idi. Burada e artikli one mənasında unutmayacağım bir qış idi. Ona görə bir doğru cavabdır burada. Yəni, bir doğrudur. Bir də heç bir səhv yoxdur. Amma gəlin aşağıdakına fikir verək. We went to Norway. Yəni, ümumiyyətlə, artikldan sonra gələn budaq cümlə, əgər gələcəyə istinad edirsə, biz o artiklı e olaraq götürürük. Yəni, gələcəyə istinad edirsə, biz orada qeyri-müəyyən artiklı götürürük. Yox, əgər keçmişə istinad edirsə, z artiklı götürürük. İndi də ola bilər, məsəl üçün, indiyə də istinad edə bilər. Biz orada z artiklı götürürük. Deməli, that was the winter we went to Norway. O, həmin qış idi ki, biz Norveçə getdik bu mənada. Yəni, biz artıq burada z artiklını istifadə edirik. Həmin o qış idi. Amma birinci cümləmizdə deyir ki, o, mənim heç vaxt unutmayacağım
bir qışdır mənasında. Yəni gördüyünüz kimi artıq burada birində xəbər, gördüyünüz kimi birində E artikli, birində Z artikli verdim. Yəni bunda tərcümə ilə müəyyən edəcəksiniz ki, niyə bu şəkildə oldu. Üçüncü cümləmizdə bu hissə doğrudur. Amma bu hissə istisnalıq təşkil edir. Bilirsiniz ki, abbreviationlar hərf-hərf oxunan, yəni üç dənədirsə, məsəl üçün, üç dənədirsə, görürsünüz, buna US deyirik. İki dənədirsə, üç dənədirsə, əlifbə sırasındakı hərflərlə oxunur. Bircə U hərfindən başqa, yəni U, ya A oxunur, ya U oxunur. Abbreviationlərdə səsən U oxunur. Üç dənədirsə əgər, iki dənədirsə, biz onu hərf-hərf oxuyuruq. Amma onlardan çoxdursa, artıq biz abbreviation oxuyuruq. Söz kimi, məsəl üçün, UNESCO, CESCO, NATO, NATO da deyirlər. Gördüyünüz kimi, onlar artıq oxunur bir söz kimi. Amma bu isə burada verilməlidir. MIG 29. Yəni, bunu siz Hevings kitabında da yəni artikl olan hissədə görə bilərsiniz. Abbreviationlar verilmiş hissədə, artikl olan hissədə də görə bilərsiniz ki, bu istisnalıq təşkil edir. The apples are 90 cents 1 kilo. Əgər per mənasındadırsa, bilirik ki, biz e artiklini, n artiklini biz 1-la əvəz edə bilərik. Amma per mənasında 90 cents per kilo bu mənada biz heç vaxt e n artiklini biz 1-la əvəz edə bilmərik. Burada 1 heç vaxt olmaz. Eyni ilə həmin qaydada Hevings kitabında rast gələ bilərsiniz o qaydaya. Yəni, ona görə də 3 ilə 4 səhvdir, 1 ilə 2 doğru cavabdır. Cavabımız C variantıdır. Sonra keçirik 8-ci testimizə. 8-ci testdə isə deməli, dediyim kimi, isim təsvir edilirsə, E artiklı, təyin edilirsə, Z artiklı istifadə olunur. Biz görürük ki, burada very different var. Ondan sonra unhappy var, təsvir edilir. Burada da yeni təsvir edilir ki, Afrikanın cənubu məsələsi, cənubunda. Deməli, bu birinci istinadımız ki, təsvir olunur. Bu birinci bizim istifadəmiz, yəni birinci qaydamız. İkinci qaydaya keçirik. Əgər Bir deyə biliriksə, məsələn deyək ki, John içərdə idi. Çox fərqli bir John mənasında, çox fərqli bir John mənasında burada E artiklı verməliyik. And now here was Gulliver's girl, Barbara, that mournful-eyed, wait from Bir Fransa, bir bədbəxt Fransa mənasında burada an unhappy olmalıdır. The unhappy France deyə bilməliyik. O həmin o, demirik ki, həmin o bədbəxt Fransa. Deyirik ki, bir bədbəxt Fransa, yəni bu özündə onu canlandırır, özündə canlandırır ki, o bir bədbəxt Fransa mənasındadır. So at night, Castle dreamt of, deməli, beləliklə gecə, Qəsir bir deməli yenidən qurulmuş, nifrətlə qurulmuş, nifrətlə yenidən qurulmuş bir Cənubi Afrika mənasında artıq burada E artiklı olmalıdır. Yəni burada Z artiklı verə bilmirik, çünki hamısında bir deməli nifrətlə yenidən qurulmuş Afrika Bir bədbəxt Fransa, bir çox fərqli John, çox fərqli bir John. Yəni, bu şəkildə biz bir deyiriksə, bu zamanda yenə biz E artiklindən istifadə edirik. Ona görə də burada bizim doğru cavabımız D variantıdır. 9-cu testimizə baxırıq. 9-cu testdə biz
Baxaq cavablarımıza. Deməli 9-da biz bilirik ki nearly every deyirik. Nearly hiç olmaz. Bu baxımdan D variantını çıxırıq. Cargo sözü təkdədir. Many-ni də çıxırıq. Who-lu da çıxırıq. Təkdədir. Sonra much-ı da çıxırıq. Çünki o, yenə deyirəm, təkdədir. Burada iki variant arasında qala bilərdi. Ya each, ya the who. Ona görə də each-i çıxdıq ki, nearly each olmaz. Amma nearly the who olar. C variantı doğru cavabdır. 9-da. Geçək 10-cu testimizə. Biz bilirik ki, what kind of which deməkdir. What kind of which deməkdir. Biz deyə bilərik mi ki, which a book? Xeyr, deyə bilmərik. What kind of ilə which deməkdir. Which olduğu üçün burada article variantları çıxırıq. Article-ları çıxırıq. Deməli, mən doğrudur. Article-ları çıxırıq. Article-ları çıxırıq. Deməli, 1 ilə 2 doğru cavabdır. Cavabımız C variantıdır. 11-ə baxırıq indi. 11-də isə düzgün yəlik hal istifadəsini soruşur bizdən. Deməli, əgər sahib bir ailənin və yaxud bir kimsənin sahib olduğu, evin daxilində sahib olduğu əşyaları varsa, biz o əşyaları heç vaxt of ilə vermirik. Yəni, bizim evdə sahib olduğumuz və yaxud yəni sahiblik bildirirsə, sahiblik bildirirsə, biz bunu heç vaxt ofla vermirik. Yəni, mən buna sahibəmsə. Məsəl üçün, deyək ki, ailənin avtomobili. Avtomobil buna sahib, bu ailəyə sahibdir. Bu ailəyə, ailə bu avtomobili, yəni ailə bu avtomobilə sahibdir. Yəni, birinci isim, ikinci ismin sahibidirsə, biz o zaman onu ofla verə bilmirik. Məsəl üçün, deyək ki, itin sümüyü, it sümüyə sahibdir. Sümük itin, yəni, daxilindədir, o ona sahibdir. Ona görə ofla verə bilmirik. Sonra, kampaniyanın, yəni bu nəqliyyat vasitəsində, bu nə deyirlər buna? Kampaniyanın kamyoneti. Bu kampaniya bu kamyoneti sahibdir. Ona görə də 5 doğrudur, 6 səhvdə ofla olmaz bu quruluşda. Biz nəyəsə sahib isə, bu əşyadırsa, biz onu ofla vermirik. Veririk apostrofeslə. Yəni, əgər biz hansısa da bir əşyə sahib isə, bunu biz apostrofesinə verməliyik. Eləcə də canlı bir cansıza sahibdirsə, bu zaman apostrofla verməliyik biz onu. Sahibi isə də apostrofla verməliyik. Ona görə də 1-3-5 doğru cavab da A variantıdır. Find out the correct usage of determiner underline. Altından xətt çəkilmiş təyin edicinin düzgün istifadəsini tapın. Baxaq indi, nə istəyir bizdən? 12-də indi baxaq. Düzgün istifadə istəyir bizdən burada. Deməli, some babies need a lot of attention. Biz nəyinsə də haqqında ümumiyyətlə danışırıqsa, ümumi, general bir, yəni fikirlə yanaşırıqsa, ümumi danışırıqsa, biz heç vaxt orada some işlədə bilmərik. Yəni, some-ı ümumi mənada biz heç vaxt istifadə edə bilmərik. Bu şəkildə, yəni, burada some babies need a lot of attention, but others don't, demirik ki. Yəni, bəzilərinin, bəzi uşaqlarının çoxlu diqqət ehtiyacı var, bəzilərinin yoxdur. Belə bir şey olar mı? Xeyr, olmaz. Ona görə də biz biri çıxırıq. Some 80% of all residents took part in the vote. Burada da yenə ümumi bir deyir ki, ümumiyyətlə deyir ki, 80% nəzərdə tutur, 80% iştirak etdi seçmələrdə. Yəni, bütün o, ümumiyyətlə bütün o vətəndaşların və yaxud oradakı əhalinin 80%-i seçmələrdə iştirak etdi. Yəni, burada artıq bəzi 80% demirik ki, ümumiyyətlə danışırıq ki, 80% belə. Ona görə burada da sam olmaz.
Eyni ilə üçüncü cümləyə baxırıq. Some machinery can be dangerous unless used properly. Əgər uyğun istifadə edilməsə, bəzi elektrik bəzi avadanlıqlar təhlükəli ola bilər. Ümumiyyətlə biz avadanlıqdan, makinələrdən düzgün istifadə etmiriksə, əlbəttə ki, onların hamısı təhlükəli ola bilər. Yəni, bunda bəziləri ola bilər, bəziləri olmaz deyilən bir yəni, ifadə yoxdur. Ona görə də biz burada ümumi danışırıqsa, yenə də sam istifadə eləmirik. Üçdə çıxdı. Tony knows more about some jazz than anyone I have met. Yəni, indiyənə kimi mənim gördüyüm insanlardan, görüşdüyüm insanlardan Tom daha çox caz haqqında bilir. Daha çox bəzi caz haqqında və yaxud bir neçə caz haqqında deyə bilərim, deyənməli. Ona görə də burada da samı çıxırıq. Ümumiyyətlə, cazın neçə növ var ki, onun samı da olsun. Money cannot buy you some happiness. Pul sənə bəzi xoşbəxtliyə ala bilməz və yaxud çoxlu xoşbəxtliyə ala bilməz, bir neçə xoşbəxtliyə ala bilməz, bir qədər xoşbəxtliyə ala bilməz deyə bilməli. Ümumiyyətlə danışırıq ki, pul sənə xoşbəxtliyə ala bilməz. Baxımdan 5 də səhv. Yəni, burada düzgün cavab yoxdur. Y variantı doğrudur. 13-ə baxırıq. 13-də isə bu quruluş, yəni some, tək isim, or other olur. Some, plus, tək isim, plus, other olur. Nə biz burada other cəmləyə bilərik, nə də some-dan sonra cəm isim istifadə edə bilərik və yaxud some-ın yerinə e artikl da qoya bilmərik. Bu quruluş belədir. Sam tək isim plus aza olur. Sam tək isim plus aza olmalıdır. Girlfriend olubdur. Bir səhvdir. Baxaq. Sam girlfriend or aza doğrudur. A girlfriend or aza deyə bilməliyik deyəcəyiz. Yaxı, Sam-ın özü də artikl əvəzləyicisidir. Burada mütləq sam istifadə olunmalıdır. Sam aza quruluşunda. Ona görə də a girlfriend or aza deyə bilməliyik. Bu üç də səhvdir. Some report or other doğrudur. 4. 2 ilə 4 doğrudur. 5-də isə gördüyünüz kimi report or other olubdur. Ona görə 5-də səhvdir. Deməli 2 ilə 4 doğru cavabdır. D variantıdır. 14-də baxırıq. 14-ünü də kiçildəcəm. Çünki variant olaraq bizdən define the correct usage with negative words. Burada niyəsə bunun yarısı başqa bir tərəfdə düşüb. Testi ümumiyyətlə açım, bir cürək gözlüyüm. Bu şəkildə daha aydın görsənir. Deməli, define the correct usage with negative words. İnkar sözləri ilə olan, inkar sözləri ilə olan düzgün istifadəni göstərin. Burada baxaq indi. Most players are under 16 and none of them is over 20. Yəni, düzgündür burada. Heç bir səhv yoxdur. None of them is over 20. Doğrudur. Most players are under 16 and not in of them is over 20. Yadda saxlayaq ki, and, but, that. Bu bağlayıcılardan sonra plus not any. Not any və not any törəmələri istifadə oluna bilməz. Yəni, bunun yerinə biz not any yox, none deyəcəyik. None. Burada none doğru cavabdır. Bu baxımdan iki səhvdir. Bir düzdür, iki səhvdir. I am sure that nothing can go wrong. Not anything yox. Nothing. Doğrudur, 3. I am sure that not anything can go wrong. Dediyim kimi, that bağlayıcısından sonra not anything, not anyone, not any. Bunlar işləmir, ona görə 4 səhvdir. She kept so quiet that not a soul in the house knew she was there. Əslində, Evans kitabında bir yerdə yazılır ki, olmaz, amma bu olar. Notdan sonra artikl işlətmək olar, that, not, artikl istifadə eləmək olar. Əgər bir vurğu etmək istəyiriksə. Əslində, orada yazdılar istifadə eləmək olmaz, amma aşağısında punktda görürsünüz ki, deyir ki, vurğu eləmək üçün istifadə etmək olar. Ona görə də 1, 3, 5 deməli
Doğru cevaptı. Cevabımız C variantıdır. 1, 3, 5 doğru cevaptı. Deməli, and, but, z bağlayıcılarından sonra not any, not anything, not anybody, not any'nin törəmələri işlənmir. Əvəzinə onun, məsəl üçün, not any əvəzinə none işlənir, not anything əvəzinə nothing işlənir və s. Baxaq indi biz 15-ci testimizə. 15-ci testdə isə bizdən deməli düzgün istifadə istəyir. Yenə inkar sözləri ilə bağlı. We left the house as quietly as possible and none helped us. Deməli, biz evi mümkün olduğu qədər səssiz tərk etdik. None heç vaxt cümlənin mübtədəsi olaraq canlıya istinad edərək belə bu şəkildə tək işlənməz. None of them olardı. Və yaxud no one olardı burada. No one. No one olsaydı doğru olardı. None helped us deyilən canlıya istinadən deyə bilmərik bir mübtədə vəzifəsində. Ümumiyyətlə, none heç vaxtı canlıya istinad edərək tək işlənmir. None of them olardı. Ona görə bir səhvdir. Baxaq indi digər variantlarımıza. Bir səhvdir. Kiyə baxırıq. Neither of the drops was built as she poured the liquid into the flask. Deməli, burada damcıların deyir, ikisindən heç biri deyil. Düşmədi. Yəni, səpələnmədi. Bu mənada yəni, damcıların ikisini iki damcı tökür ki, bu. Məna baxımından səhvdən olsun ki, məsəl üçün, biz burada qramatik baxımından doğru götürürük. Amma deyir, o mayeni tökəndə damcıların ikisindən heç biri deyir, səpələnmədi. Ona görə ki, səhvdir. İkini biz doğru götürə bilməliyik. Baxaq indi üçüncüyə. I found that not in of the hotels. Zətdən sonra nə işlənmir? Not any of the hotels. Yox, none of the hotels olmalıydı. Üç səhvdir. Not one of the families affected by the noise. Not one of the families affected by the noise wants to move. Deyir ki, səsdən təsirlənmiş ailələrdən heç bir dənəsi belə köçmək istəmir. Bu mənada burada, yəni, doğru cavabdır. Bu, hansılardan sonra olmaz? Z. Ondan sonra bu nə deməkdir? Not a single family deməkdir. Not a single family deməkdir. Ona görə də doğru cavabdır. He seems very lonely at school and has no friend. O deyir, çox yalqız görsənir məktəbdə və dostu yoxdur. Bu mənada, yəni 5 də doğru cavabdır. Ona görə də 4-5 doğru cavabdır. Cavabımız C variantıdır. 15-də. Keçək indi 16-ya. 16-ya keçək. 16-da isə bizim plenty of staff at the hospital have come down with a mysterious illness. Plenty sözü özü, plenty of enough və yaxud more than enough deməkdir və biz ümumiyyətlə plenty of, a lot of-un yerində sayıla bilməyən isimlərlə, sayıla bilən cəm isimlərlə istifadə edirik. Amma bu bütün kontekstlərə aid deyil. Bu baxımdan plenty of, enough, more than enough mənasında istifadə olunduğu üçün bütün cümlələrin hamısında biz a lot of-un əvəzinə istifadə edə bilmirik. Plenty of staff at the hospital have come down with a mysterious illness. Yəni, burada biz deyə çoxlu deyirik də, çoxlu mənasında istifadə edə bilərik. Burada a lot of olmalıdır. Kifayət qədər heyət. Hospitaldakı, yəni xəstəxanadakı kifayət qədər heyət sirli bir xəstəliyə düçar oldu, üzləşdi mənasında biz deyə bilmirik ki, deyirik ki, çoxlu, biz çoxlu heyət deyirik. Kifayət qədər demirik.
Yəni bizə lazım olan qədər xəstələnib demirik ki. Ona görə bir səhvdir. He didn't have a lot of money, so he decided to catch the bus rather than take a taxi. Onun çox pul olmadığına görə, bilirsiniz ki, a lot of inkar cümləsində işlənir. Hətta bu bizim dərsliklərimizdə də verilib. Və həmçinin, baxa bilərsiniz, Savings kitabında da eyni ilə, yəni tapşırıqlar bölməsində bu barədə var. Savings kitabında da izahı var. Səhv eləmirəmsə, bu 50-ci bölmə idi. Orada baxa bilərsiniz bu barədə. Bu doğru cavabdır, 2 doğrudur. Sonra keçirik. We were surprised when plenty of students failed to attend the lecture. Biz deyir, kifayət qədər tələbə yəni mühazirədə iştirak etmədiyinə görə kifayət qədər biz təəccübləndik. Biz burada kifayət qədər yox, çoxlu deməliyik. Ona görə də 3 də səhvdir. A lot of stuff, bəli, 1-in doğru variantı 4-dür. Bu da doğru cavabdır. Amma biz demirik ki, he didn't have plenty of money. Burada ümumiyyətlə plenty of inkar cümlələri də işləmir. Ona görə də 5 də səhvdir. 6-ya baxırıq. 6-da a lot of students deməli. 3-ün doğru variantı da 6-dır. 2, 4, 6 doğru cavabdır. B variantı doğrudur. Deməli, bu qədər, yəni, ictimai paylaşdığım testlərin də içində olması ilə, yəni, onlar da bu test, bunların içərisində idi, yəni, paylaşdığım testlər. Növbəti testlər 50 kimi izahı isə digər videomuzda olacaq.